edəcəksiniz. Növbəti tədris illərində repetitorluğa maraq azaldılacaq. Bununla bağlı problemlər Avropada da var. Təhsil Naziri bununla bağlı müvafiq addımlara başlayıb. Bu barədə Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdürü Rəşad Tağıyev məlumat verib. Qurum rəhbəri ekspertlərin repetitorluğa marağı azaltmaq üçün dövlət müəssisələrinə ödəniş etmək lazımdır təklifinə də münasibət bildirib. 2 il bundan öncə təmayilləşmə tam orta təhsil səviyyəsində, yəni 11-ci sinif səviyyəsində şagirdlərin meyil maraqlarına uyğun olaraq, onların nəticələrinə uyğun olaraq təmayilləşmə, təmayil siniflərinin yaradılması prosesi başladı. Bu gün artıq bizim 348 təmayil sinifləri vardır. Təmayil siniflərinin artması və digər təhsil sahəsində aparılan islahatlarla repetitorluğun səviyyəsi kəskin şəkildə aşağı düşəcək növbəti tədris illərimizdə. Mən qənaətbəxş hesab eləmirəm bu fikri ki, yəni o məktəbdə ödəniş olunsun. Çünki kifayət qədər bu sahədə dövlətin qayğısı var. Çünki qanun da bunu açıq imkan vermir. Çünki dövlətin standartları var bu sahə üzrə.